Azərbaycan şəxsiyyətinə salam. Kars müqaviləsinin bu il 150 idi. Və bu müqavilə ilə bağlı hansı məlumatı əldə eləmək istəyirsə, təbii ki, dərhal Wikipediyaya baxırıq. Rus dilində, Azərbaycan dilində, Türk dilində bu barədə məlumat alanda bəlli olur ki, əslində qalsa düz müəyyən məqamlar üst-üstə düşür. Amma hər dəfə müxtəlif dillərdə oxuyanda müəyyən məqamlara rast gəlmək mümkündür. Sanki hər kəs bu müqaviləni özü istədiyi formada təqdim eləyir. Kars müqaviləsi biz üçün hansı əhəmiyyəti kəsb eləyirdi və eləyir? Nəzərə almaq lazımdır ki, bu müqavilənin bitmə müddəti müəyyənləşdirilməyib. Hər halda Wikipediyada da belə yazılıb. Elə ona görə də bu barədə real intervyudə danışmaq niyyətimiz var. Millət vəkili Fazil Mustafa bugün bizim qonağımızdır. Fazil bəy, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gəldik. Həqiqətən də əvvəlcə rus dilində oxudum, Azərbaycan dilində oxudum, türk dilində oxudum. Təəssüf, ingilis dilində oxuya bilmədim, amma hər dəfə çox maraqlı ki, müxtəlif dillərdə oxuyanda çox belə təzadlı məqamlara rast gəlirdim. Niyə? Əslində qalsın müqavilədir, müqavilənin bir dili var, dəqiqlik. Əslində bu müqaviləni biraz keçmiş zamanda bizə olan faydasından birinci danışmaq lazımdır. Bu müqavilə elə bir vaxtda tərtib olundu ki, Naxçıvan Azərbaycanın ərazisinə daxil oldu və burada da Türkiyənin qarantorluğu təmin olundu. Və bu təmin olunmasına görə də Türkiyə Naxçıvan mövzusunda bu prosesə istənilən vaxt müdaxilə etmə imkanı əldə elədi. Təbii ki, buna bir real zəmin ortaya çıxmadı, çünki Azərbaycan Sovet İttifaqının tərkibində olduğuna görə bu mümkün də deyildi, hansısa formada müttəfiq Respublikanın ərazisi olaraq dəyişdirilməsinə də bir imkan yaranmadı və buna Azərbaycan tərəfi də imkan vermədi. Vaxtı ilə xatırlayırsınızsa, 60-cı illərdə Azərbaycanda bir Naxçıvan hərəkatı baş verdi. O zaman Tarix İnstitutunun rəhbərliyinin səyi nəticəsində, sonra Abbas Samanov kimi müthiş bir ziyalılarımızın həyəcan təbili çalması və özlərinin karyerasını risk altına alaraq belə bir mövzunu gündəmə gətirməsi bu məsələni həll elədi. O zaman məndə olan məlumatlara görə hətta Mikoyan tərəfindən bu məsələ çox ciddi şəkildə Mərkəzi Komitədə qaldırılsa da, o zaman Azərbaycandan olan şəxslərin, tanınmış şəxslərin, ziyalıların Suslovla münasibəti nəticəsində Suslov tərəfindən bu məsələ gündəmdən çıxarıldı və təhlükə sovuşdu. Qars müqaviləsi əslində niyə tarixi, böyük tarixi əhəmiyyətə malik idi? O zaman 20-ci illərdə bilirsiniz ki, Atatürk Türkiyəsinə Sovet Rusiyası böyük dəstək verirdi. Antanta ilə savaşdığına görə Antantanın hər hansı bir formada Rusiya ərazisinə müdaxilə etməməsi üçün ora bufer ərazi kimi baxırdı və ora hər tərəfli hərbi texnika, qızıl və başqa formalarda yardım edirdi. O zaman Nərimanovun da Azərbaycan hökuməti adından qızıl yardım etməsinə təbii ki, Sovet rəhbərliyində müəyyən razılığı vardı. Və belə bir vəziyyətdə o dövrdə türk qoşunlarının əlində həm də Batum var idi və Batumu da əldə saxlama imkanı Türkiyənin vardı. Sadəcə Rusiyanın müəyyən dərəcədə təhdidindən sonra mərkəzi rəhbərlik Kazım Qarabəkir Paşaya Batumu tərk etməyi demək əmr etdi və belə bir vəziyyətdə Kazım Qarabəkir Paşa çox dirəniş göstərsə də, amma bu işi axıra qədər çatdıra bilmədi. Çünki rəhbərlikdən dəstək ala bilmədi o zamanki Türkiyə rəhbərlikdən. Batum tərk olundu. Amma onun təkidli çalışmaları nəticəsində Naxçıvanla Türk qoşunu çıxmadı. Və o dövrdə Naxçıvanda həm də referendum keçirildi yanvar ayında 21-ci ildə. Həmən referendumun nəticələrində də Naxçıvanın Azərbaycanın tərkibində qalmasına səs verildi əhalinin böyük əksəriyyəti və bu referendumda 9 gün ərzində keçirilmiş referendumu idi. Çünki kəndlərdə, bir ucqarlarda bunun nəticələri ortaya çıxmalı idi. Qars müqaviləsi bağlanandan sonra bu əslində gələcəkdə Ermənistanın Naxçıvanla bağlı iddialarının hüquqi əsaslarını tamamilə ortadan qaldırdı. Amma müasir dövrdə bu müqaviləyə baxış təbii ki, fərqli olmalıdır. Çünki bunun əhəmiyyəti artıq bizim üçün 10 il, 20 il, bəlkə də 100 il qabaqçı əhəmiyyətindən fərqlidir. İndi bunun bizə bugünkü mənada hüquqi təsir
mexanizmləri yoxdur səviyyəsindədir. Çünki subyektlər dəyişiblər. 21-ci ildə Azərbaycan müstəqil Sovet Sosialist Respublikası idi. Və müstəqil Sovet Sosialist Respublikası kimi öz ərazi bütövlüyü ilə bağlı müəyyən hüquqi iddialar qaldırmaq, onu qorumaqla bağlı müəyyən qərarlar qəbul etmək imkanına sahib idi. Amma Sovet İttifaqının tərkibində bu hüququnu itirmiş vəziyyətdə oldu. Hüquqi cəhətdən konstitusiyada təsbit olunsa da ərazi bütövlüyü, amma faktik olaraq real vəziyyətdə bunu qaldıra bilmirdi. Ona görə də o dövr üçün ən azı SSR-nin tərkibində müqavilənin şərtlərinin dəyişməsinə ermənilər SSR hakimiyyətində üstün mövqələrindən istifadə edərək hansısa addım atmağa cəhdlər göstərsələr də buna nail ola bilmədilər. Təbii ki, Nüvədi və bir neçə kəndi Meqri yolunda götürə bildilər. Amma üstəlik də ilkin dövrdə Zaqafqaziya Komünist Bolşevik Partiyasının bürosunun qərarı ilə müəyyən Zəngəzur məsələsini də çözə bildilər. Amma Naxçıvan məsələsi məhz həm də bu büroda da müəyyən dərəcədə müzakirələr olanda da Naxçıvana muxtariyyət verilməsi məsələsi bunun təsbit olunması nəzərdə tutuldu və Naxçıvan xilas oldu. Naxçıvan əslində Azərbaycan anklavı kimi xilas oldu, amma bununla nəzərdə tutdular ki, heç olmasa Zəngəzuru götürməklə Naxçıvanla Azərbaycanın əlaqəsini kəsərək gələcəkdə onu qoparma niyyətini saxladılar. Şükürlər olsun Allah ki, bizim bir sıra ziyalılarımızın və dövlət adamlarımızın qəhrəmanlığı sayəsində, mən deyim ki, bu problemi çözmək mümkün olmadı. Sonradan da 69-cu ildə Heydər Əliyev hakimiyyətə gələndən sonra ümumiyyətlə bu mövzuya artıq ermənilər qayıtmadılar. Çünki bildilər ki, çox ciddi, sərt bir mövqə ilə qarşılaşacaqlar. Yuxarı səviyyədə artıq o illərdə Naxçıvan mövzusu bir daha qaldırılmadı. Amma mənə nə maraqlı gəlir? Məhz 2016-cı ildə belə Rusiyanın bəzi kütləvi informasiya vasitələrində bu müqavilənin ləğvi ilə bağlı bir sıra fikirlər səslənib. Və birdən-birə üstündən 100 ilə yaxın 2016-cı ili nəzərdə tuturam. Mən həmin dövrə baxanda 100 ilə yaxın bir vaxt keçdiyi halda niyə görə Qars müqaviləsi ləğv olunmalıdır? Hələ nəzərə alsaq ki, 2-ci dünya müharibəsindən sonra da o dövrün SSR rəhbərliyi Qars müqaviləsinin ləğvinə can atırdı, düzdür, bağlanmadı. Hətta Garry Truman da Amerikan prezidenti bu məsələ qarışandan sonra SSR öz iddialarını əl çəkib. Hər bir halda bu müqavilənin ləğvi o dövrün SSR-inə nə verə bilərdi? O dövrdə SSR-də bu Türkiyənin hər hansı bir şəkildə məsələyə müdaxiləsini ortadan qaldıra bilərdi. Türkiyə çünki bunu BMT-də, başqa yerlərdə qaldıra bilərdi ki, Azərbaycanın ərazi bütövlüyü nəzərdə tutulan müqavilədə, müqavilə şərtlərinə zidd olaraq dəyişdirilib. Amma indiki vəziyyətdə, hətta 16-cı il olsun, indi olsun, bundan sonra olsun, həmin müqavilənin nə ləğvi, nə də davam etməsi bizim üçün heç bir hüquqi nəticə doğurmur. Bunun səbəbi nədir? Azərbaycan müstəqil dövlətdir və Naxçıvan da Azərbaycanın ərazi tərkibi kimi, tərkib hissəsi kimi müəyyən dünya birliyi tərəfindən tanınmış, sabit bir ərazidir. Və belə bir vəziyyətdə sərhədlərin dəyişməzliyi prinsipi var. Yəni, bu gün sərhədlər yaxud da hansısa bir işğal faktı o müqaviləni yaxud da bu ərazi bütövlüyünü nəzərə alaraq aparılmır ki, ermənilər Kəlbəcəri işğal etmişdilər, Ağdamı işğal etmişdilər. Bu, beynəlxalq hüququn pozulması idi. Hansısa bir müqaviliyyətə ehtiyac yox idi, Azərbaycanın ərazisi idi, girib onu işğal eləmişdilər. Demək istədim odur ki, Naxçıvana da bu təhlükə müəyyən dərəcədə gözlənilirdi. Amma biraz o müqavilənin biraz qorxusu, Türkiyənin müdaxilə etmə riski onlar tərəfindən nəzərə alındı. Çünki bunu legitimləşdirmək çox çətin idi. Heç Qarabağı bu qədər hay-küydən sonra legitimləşdirməyə gücləri çatmadı. Çünki ərazi Azərbaycana aid idi. Naxçıvan məsələsi isə təkcə Azərbaycana aid olan ərazidən söhbət getmirdi, həm də Türkiyənin qarantorluğundan söhbət gedirdi. Və bu elə bir ikili böyük bir beynəlxalq skandala səbəb ola biləcək bir hadisə olurdu. Amma indiki şərtlərdə Qarabağ azad olunandan sonra həm də Naxçıvan xilas oldu. Naxçıvan ona görə xilas oldu ki, birinci növbədə nəzərdə tutulan müqavilədə Naxçıvana ayrıca yolun çəkilməsi, yolun bərpa olunması, dəmir yolunun, avtomobil yolunun çəkilməsi artıq burada təsbit olundu və gələcəkdə Laçın dəhlizinin işləməsi ancaq Naxçıvan dəhlizinin açılmasına bağlı məsələdir. İndiki vəziyyətdə biz güzəşt olaraq
bunun açılışına imkan vermişik. Amma Naxçıvan koridoru açılmasa, biz Laçın dəhlizini bağlama hüququna sahibik. Yani ona göre de biz bu məsələdə müəyyən dərəcədə tədricən yavaş-yavaş bunun həllinə çalışırıq. Necə ki, yanvar ayının 11-də ölkə prezidenti, Rusiya prezidenti və Ermənistanın baş naziri ilə bu istiqamətdə yeni bir memorandum imzaladı və prezident də diqqət edirsinizsə ilkin çıxışında demişdi ki, müqavilə bağlananda, 9 noyabr müqaviləsi bağlananda mən təkid edərək Naxçıvan məsələsini ora saldım. Bu prezidentin strateji düşüncəsinin məhsuluydu. Çünki nəyi verib nəyi alacağını doğru qiymətləndirməlisən. Ucuz malı, baha mala dəyişmək məsələsindən söhbət gedir ki, hansında daha çox avantaj əldə edirsən. Təbii ki, məsələlər bizim ərazimiz üzərindən gedir, amma dünya reallığında biz bu ərazini belə itirmiş vəziyyətdəydik və onu biz yenidən qaytarma mübarizəsində ən azı bir Naxçıvanla yolun açılmasını əldə edə bildik və indi Qars müqaviləsini sadəcə bizim üçün bu prosesin tarixi mənbəyi olaraq əhəmiyyəti var. Biz ona isnad eləməyə, həm də Türkiyənin də istənilən vaxt buna isnad eləməsi üçün əsas var. Amma hüquqi vəziyyət elədir ki, Azərbaycan ərazisinə hər hansı bir şəkildə artıq kimsə iddia eləyə bilməz. Yəni, Naxçıvan məsələsi artıq Azərbaycan müstəqil dövlətin ərazisi olduğuna görə, bunun heç altında artıq müqavilə oldu, olmadı, heç bir məna daşımır. Bura kimsə əyri bir gözlə baxarsa, kimsə işğalçılıq niyyəti ilə baxarsa, onda o gözü çıxaracaq, o işğalçını ermənilərin Qarabağda düşdüyü qədər bərbat bir vəziyyətə, bədnam bir vəziyyətə gətirib çıxaracaq. O baxımdan da bu müqavilənin dediyim kimi tarixi mənbə olaraq əhəmiyyəti böyükdür. Hüquqi nəticə olaraq isə artıq bunun elə bir təsir gücü yoxdur. Bunu tez-tez qaldıranda biraz da bizi qıcıqlandırmaq niyyəti güdürlər. Biraz ermənilərdə ümid yaratma niyyəti güdürlər. Naxçıvanla bağlı özlərinin gələcək layihələrini formalaşdırmaq, xəstə millətçilik yaxud da bir faşist ideologiyalarını genişləndirmə niyyəti güdürlər. Tərəfdar yığmaq bu ideya. Amma bunlar boş şeylərdir və hesab edirəm ki, bu məsələdə Naxçıvan artıq daha avantajlı çıxdı. Birazdan siz görəsiniz Naxçıvan bu buranın ən böyük demək ticarət qovşağına çevriləcəkdir. Hətta Ermənistanın özü üçün də həyat mənbəyinə çevriləcək. Çünki Ermənistan Rusiya ilə, İranla, Türkiyə ilə əlaqələrini əsasən Naxçıvan üzərindən quracaqdır. Və buna əgər ağılları olsa təbii ki, hər dəfə biz bu şəfeylin şərt formasını erməni də bağlı məsələ olanda işlədirik. Ona görə də biz Qars müqaviləsinin bəlli bir tarixi dövrdə həm də Kazım Qarabəkir Paşa kimi bir insanın, sonra Atatürk kimi bir nəhəng insanın Naxçıvana 11 kilometr yolu İrandan pul ödəyərək almasını da nə qədər strateji düşüncə sahibi olduqlarını bir daha xatırlayırıq ki, bəlli bir dövrdə atılan kiçik bir addım, bəlkə də o vaxt əhəmiyyətsiz görülən bir addım bir 100 il sonra bir xalqın nicatı üçün, bir torpağın qorunması üçün nə qədər əlverişli, vacib faktora çevrilir. Onda demək olarmı ki, son bir neçə ay ərzində baş verən, Azərbaycanda baş verən hadisələri Qars müqaviləsinin davamı kimi adlandırmaq olarmı? Əlbəttə, Qars müqaviləsi əslində Türk ordusunun qətiyyəti və o dövrdə Naxçıvan cəmaatının qeyrətli davranışı ilə ortaya çıxan bir əsərdir. Nəyə görə? Çünki Azərbaycanın Naxçıvana müdaxilə etmə imkanları, dəstək vermə imkanları o dövrdə bir qədər məhdud idi. Yəni, bu ancaq yerli potensialın nə dərəcədə dirəniş göstərməsi çox önəmli idi. Və yerli potensial da təkcə öz gücünə dirəniş göstərə bilməzdi. Bu, Türk ordusunun müəyyən zabitləri qalaraq əhalini müəyyən hərbi vərdişlərə yiyələndirdilər, dəstək verdilər, çoxsu tərk edib getmədi 20-ci ildən sonra. Bu, dəstək verməyə görə Naxçıvan ayaqda qala bildi. Digər tərəfdən Naxçıvanla
Türkiye arasında o 11 kilometre dikkat edilirse 90-cı illerde hayat yoluna çevrildi. O olmasaydı, təsəvvür edin ki, Naxçıvan hansı vəziyyətdə olacaktı? Türkiye ile alaqası yok, Azerbaycan ile alaqası yok, ancak hava alaqası ile ne etmək olardı? Bir ümit körpüsünün açılması Naxçıvanın kommunikasiya problemini tamamıyla həll elədi və ən azı Türkiye ile iqtisadi əlaqələrin olması Naxçıvanı bir ərazimiz olarak, ayrılmaz bir bölgəmiz olarak koruyup saxladı. İndi isə buradan da 41 kilometrin açılışı artık bizim için Naxçıvanla bir birləşmə yalnız mənasına gəlmir. Bütövlükdə Çin'den tutmuş İpək yolunun bərpası mənasına gəlir. Və Naxçıvan İpək yolunun ən başlıca halqası olacaqdır. Və buradan da ən çox fayda götürən ölkələrdən indi diqqət edirsinizsə, əvvəllər İranın mövqeyində də böyük dəyişiklik oldu. Cavad Zərifin hamı ilə görüşəndən sonra Naxçıvanda da məhz bu görüş keçirməsi Naxçıvanın kommunikasiya mərkəzi olaraq İran üçün əhəmiyyət daşıdığını söyləməsi buna gətirdi ki, artıq İran da bu reallığın içində öz yerini tutdu və bir digər bölgə dövlətlərlə birlikdə o Qars müqaviləsinin ortaya qoyduğu bir əsəri yenidən, yeni formatda canlandırmağa hamılıqla artıq bir material əldə elədik. Və hesab edirəm ki, Qars müqaviləsinin tarixi əhəmiyyəti olduqca böyükdür və bugün də hansısa formada bunu canlandırmaq niyyəti olarsa, buna yenə də gedilə bilər. Burada bizim üçün heç bir narahatçılıq yoxdur. Hətta bunu mübahisələndirsələr belə, yenə də Azərbaycana hansısa hüquqi təsiri olacağını fikirləşmək yanlışdır məncə. Mən deməli, həmin o tarixi məqamları da diqqətlə nəzər salana baxdım ki, hətta daşnaqlar o dövrdən indiyə qədər bu müqavilənin ermənilər üçün hər bir halda sərf etməyən bir müqavilə kimi qələmə verirlər. Ve bir qayda olarak deyirlər ki, bu müqavilədə yalnız azərbaycanlılar daha çox böyle uduş mövqeyində dayanmışlar. Nəinki ermənilər və ermənilərin ümumiyyətlə bu müqavilə bağlı çox böyük problemləri var. 100 il keçib və 100 il ərzində bu ermənilərin düşüncə tərzində, təfəkküründə heç nə dəyişməyib. Və həmişə o dediyimiz ki, belə deyirsə ki, ağılları olarsa, məndə belə təəssürat yalnız ki, bundan sonra da olan ağlı olmayacaq ki, başa düşsünlər ki, bu tarixi məqamı unutmaq lazımdır. Çünki iqtisadi artım, iqtisadi inkişaf anlayışları əgər ortalığa çıxırsa, belə çıxır ki, artıq həmin o erməni psixologiyasından uzaqlaşmaq lazımdır. Erməni psixologiyasında əslində vacib görünən əsas amil nədir? Zəifbənd axtarışıdır. Erməni harada zəifbənd görürsə, hansı zəifbənddən istifadə edərək ərazi genişləndirməsi mümkünsə onu edir. Erməni bunu 20-ci illərdə bunu etdi. 20-ci illərdə də etmələrin əsas səbəbi o idi ki, ermənilərin hərbi birləşmələri daha çox idi. Sovet ordusunda, Rusiya ordusunda erməni faktoru kifayət qədər ciddi şəkildə yerləşmişdi və partiya elitasında da bizdən qat-qat güclü idilər. 20-ci ildə Bakı burjuaziyasına baxın, böyük çoxluğu ermənilərdən ibarət idi. Və maraqlıdır ki, ermənilər SSR-nin müstəqil demək, dövlət olarak Rusiyanın dağılacağını görürdülər. 16-cı ildə hamısı nə qədər əllərində demək, səhmlər var, hamısını satıb getdilər. Manteşevzad, Gülbəkya, hamısı çıxıb gediblər. Və bunlar proqnozlaşdıra bilirlər ki, nə baş verəcəkdir. Amma indiki dövr biraz fərqlidir. İndiki dövr artıq Azərbaycan torpağı qoruma iradəsini bu dəfə daha fərqli şəkildə göstərdi. Ali Baş Komandanın rəhbəri altında Azərbaycan ordusu Qarabağ işğaldan azad eləməklə göstərdi ki, bundan sonra Azərbaycanın işğal olunmuş ərazisi olmayacaqdı. Azərbaycan Qarabağı da bugün mühasirə vəziyyətində saxlayıb erməniləri və bugün bu mühasirəni səbirlə davam etdirib ideoloji, siyasi, mənəvi, hərbi formalarda axıra qədər aparmalıyıq və orada İnanın ki, bu ağılla, bu anlayışla ya erməni inteqrasiya olunmalıdır, ya da o ərazilərdən çıxıb getməlidir. Başqa yol yoxdur. İlkin təxribatlarına aldanmayaq. Özümüzü buna çox da diqqətli göstərməyək. Çünki bu faktor artıq çözülübdür. Və biz erməni amili üzərində Qars müqaviləsindən sonra 9 noyabr demək, anlaşması ilə ikinci böyük zərbəni vurmuşuq və onu da bəhrələrini özümüz daha ağıllı formada artıq görəcəyik. Minnətdaram Səfaz bəy, çox sağ olun, uğurlar.
Milletvekili Fazil Mustafa ile Kars müqaviləsi barisinde danışdıq. Bugün akşam Vaxtelin Kars müqaviləsi, Sever müqaviləsi, Moskva razılaşması ile bağlı bir sıra məqamlara diqqət yetirin. Sadece olarak oxuyun ve tarixi bir daha yada salın. Çünkü yenə deyirəm, mende elə təəssürat yanır ki, son aylar ərzində baş verən hadiseler həqiqətən də Kars müqaviləsinin davamıdır. Salamat qalın, əsas odur.